Şərqiz Əngəzur gerçəyimizdir. Azərbaycana xəyanət olaraq verilib bu torpaqlar. Xəyanət kimi qiymətləndirmək olmaz. Heç nədən çəkinməyək. Siyasi gediş kimi də qiymətləndirmək olar. Tarixi olduğu kimi deyək. Nərmanov Orzinkiziyə çox sərt cavab verir. Qərbi Zəngəzur tarixi haqqımızdır. O avtomatın tətiyinin barmağı ruslardır. Bütövlükdə vəd olunanlar hamısı sadəcə bir xülyamış. Zəngəzurdan sarı başını sağ olsun. Zəngəzur bitdi. Ermənilərin Zəngəzur cinayətləri. Qadınların döşlərini kəsirdilər. Ən qanlı cinayətləri Zəngəzurda törədilmişdi. Elin sözündə. Bolşevik Rusiyası, belə deyək, Azərbaycana qarşı həqiqi xəyanət onlar elədi. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi, Minbərəkət Halal Neymət, Z-Times Xaricdə Təhsil Şirkəti.